Salam əziz və dəyərli izləyicilərimiz, hər birinizi Quran saatında xoş gördük. Həmişə olduğu kimi bugün də sizin xidmətinizdə dəyərli qarilərimizlə gəldik və onların gözəl və məlahətli səsləri ilə qəlblərimizi nurlandıracaq inşallah. Biz Quran saatlarında tək qiraətlərlə deyil, oxunan yerlərin də bəzən izahlarını veririk və mövzular haqqında danışılır və ya muğamlar haqqında danışılır, işarə olunur və hətta onları əməli surətdə də göstəririk. Biz istəyirik ki, Quranımızla gözəl tanış olaq, onun batininə inək, tək onun zahiri ilə kifayətlənməyək. Ümumilikdə əziz Peyğəmbərimizin məktəbi var. Bu məktəb Peyğəmbərimizin Mədinədə qoyduğu məktəbdir. Yəni, ilk olaraq əziz Peyğəmbərimiz səhabələrə tədris etdi Qur'an-ı Kərimi və yollar qoydu. Və o yollar bugünə qədər gəlib bizə çatıb və biz bu yollar haqqında gücümüz çatan qədər əziz müsəlmanlara, dəyərli izləyicilərimizə təqdim edirik. O yollardan bir neçəsi mən sizə təqdim etmək istəyirəm. Düzgün vəqf ibtida etmək, yəni bir Quran oxuyan mütləq şəkildə düzgün vəqf ibtidanı bacarmalıdır. İkincisi, düzgün mövzuları seçib və o mövzunu qiraət əsnasında sona çatdırmaq. İnşallah bu verilişimizdə də əziz və dəyərli ustad qarilərimizdən bu haqda sual edəcəm və onlar sizə ətraflı cavab verəcəklər. Düzgün təcvidlə Qur'an-ı Kerimi oxumaq. Bəzən vaxtı deyirlər ki, bu nəyə lazımdır? Biz ərəb deyilik və Qur'anı istədiyimiz kimi oxuya bilərik. Xeyr, biz bunun əhəmiyyətinə varsaq ki, əziz Peyğəmbərimiz bunu məktəb olaraq bizim üçün təqdim edib və bu bir vəsiyyətdir ki, Allahın kitabı mütləq şəkildə təcvid, yəni düzgün qayda qanunlarla oxunmalıdır. Və bu məktəbin başqa bir tədrislərindən biri də nəfəs məşqləridir, yəni nəfəsə olan əhəmiyyət. Qur'an-ı Kerim düzgün nəfəslərlə oxunmalıdır. Təbii ki, bunu oxuyanlar da bu məşqləri keçirlər, tək Qur'an-ı Kerimdə deyil. Və sonuncu, əziz Peyğəmbərimiz Qur'an-ı Kerimi hifz etməyi də müsəlmanlara tədris etdi və tapışırdı ki, Qur'an-ı Kerimi hifz edin. Əlhəmdülillah, bugün aramızda hafizlərin olması bizi sevindirir. İndi isə keçid edirik qonaqlarımızı salamlayaq və onlara xoş gəldim deyək və siz də salamlasınlar və keçid edək qiraətlərimizə. Seyidcan, buyurun siz də əziz izləyicilərimizə salamlaşın. Mən də əziz izləyicilərimizi salamlayıram. Allahın salamı, rəhməti, mərhəməti bütün izləyicilərimiz, xalqımızın üzərində olsun və siz, dəyərli ustadımız, əzizimiz, hamımızı salamlayıram. Allahdan arzu edirəm ki, duam budur ki, Allah bizi Qur'anı oxuyub, ona əməl edənlərdən qərar versin inşallah. Amin inşallah. Əlbəttə, əziz seyidimizi bizim izləyicilərimiz gözəl tanıyır ki, Qur'an sədası yarışında bizim dəyərli münsiflər heyətinin üzvüydü və neçə həftələr zəhmət çəkdilər, Allah zəhmətlərini qəbul etsin. Və bizim ikinci qonağımız gözəl qari Nurlan Ayazov. Nurlanca, xoş gəlmişsən sən. Xoş gördük. Sizləri salamlayıram. Bizləri izləyən tamaşaçıları salamlayıram. Bu layihədə əmək olan hər bir şəxsi salamlayıram. Allah Taala inşallah hər birimizi dünya və axirətdə Quran və Əhl-i Beytlə inşallah məşhur qərar versin. Amin inşallah. Bəli, dəyərli izləyicilərimiz, indi isə keçid edirik qonaqlarımızın qiraətinə və ümid edirəm, bu qiraətlərdən ləzzət almış olacaqsınız və inşallah qiraətdən sonra maraqlı söhbətlərimiz olacaq. Bəli, Seyidcan, oxunacaq yeri təqdim edin. Hansı surədən oxuyacaqsınız inşallah? Mübarək İsra surəsi 70-ci ayədən 77-ci ayəyə qədər tilavət edəcəkmiş. Aha, siz hazırlaşınca mən də İsra surəsi haqqında kiçik bir məlumat verim izləyicilərimizə. Bəli, dəyərli izləyicilərimiz, İsra surəsi məna
gecə yol gedən mənasını bildirir. Bu surəyə başqa adlarda, Subhan adı da deyilib, Bəni İsrail surəsi də deyilib. İsra surəsi Qur'an-ı Kerimin 17-ci surəsidir və Peyğəmbərimizə nazil olma baxımından isə 50-ci surədir. İsra surəsi 111 ayədən ibarətdir və Məkkə şəhərində nazil olmuşdur. İsra surəsi kəlmə sayı 1533 və hərf sayısı isə 6460 hərfdən ibarətdir. Niyə biz bunları deyirik? Çünki əziz Peyğəmbərimiz buyurmuşdur ki, hər kəs Qur'anı dinləyə və onu oxuya, Allah onun hər bir hərfinə 10 günahını bağışlayar və ona 10 həsənə yazar. İndi özünüz hesablayın. Buyurun, Seyidcan, dinləyək sizə. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا رحمن يا رحيم ولقد كرمنا بني وَرَزَقْنَاهُمْ مِنَ الطَّيِّبَاتِ وَفَضَّلْنَاهُمْ عَلَى كَثِيرٍ مِّمَّنْ خَلَقْنَا يوم ندعو كل أناس بإمامهم فمن أوتي كتابه بيمينه فأولئك ولقد كرمنا بني آدم وحملناهم في البر والبحر ورزقناهم من الطيبات وفضلناهم على كثير ممن خلقنا يوم ندعو كل أناس بإمامهم فمن أوتي كتابه بيمينه ولا يظلمون فتيلا
وَمَنْ كَانَ فِي هَذِهِ أَعْمَى فَهُوَ فِي الْآخِرَةِ أَعْمَى وَأَضَلُّ سَبِيلًا. وَإِنْ كَادُوا لَيَفْتِنُونَكَ عَنِ الَّذِي أَوْحَيْنَا إِلَيْكَ لِتَفْتَرِيَ عَلَيْنَا غَيْرَهُ. وَإِذًا لاتخذوك خليلا. ما شاء الله، احسنت سيد، احسنت. ولولا ان ثبتناك لقد كدت تركن اليهم شيئا قليلا. الله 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 الله. إذا لأذقناك ضعف الحياة وضعف الممات ثم لا تجد لك علينا نصيرا. وإن كادوا ليستفزونك من الأرض ليخرجوك منها وَإِذَا لَا يَلْبَثُونَ خِلَافَكَ إِلَّا قَلِيلًا. سُنَّةَ مَنْ قَدْ أَرْسَلْنَا قَبْلَكَ مِنْ ولا تجد لسنتنا تحويلا. صدق الله العلي العظيم. Əhsən Seyidcan, Allah səs və qüvvət versin. Əlbəttə, bizim çox izləyicilərimiz üçün maraqlı idi ki, görən Seyid tilavət edir ya tilavət etmir. Mənə çoxlu suallar gəlirdi doğrudan da. Dedim ki, bəli, Seyid tilavət edib. Çünki vaxtıyla bir yerdə biz bəhs etmişik qiraətləri. Minşafiyə qulaq astığımız günlər xatırlayıram mən Seyidcan. Amma Seyid oxumadığı üçün... İzləyicilər üçün çox maraqlı gəlir ki, görən bir qarı oxumursa o təcvid qaydaların necə məsələn münsiflik edə bilər? Bəli, edə bilər təbii ki, amma bizim əziz seyidimiz gözəl qiraət etdi və bu günləri 76-cı ayədə doğrudan da bir zil etdi. Nurlan, diqqət elədin? Bəli. Bir dənə zil etdi seyidimiz orada, maşallah olsun və Seyidin səsi də məlahətli bir səsdir. Əl-xüsus bəmdə mən birinci ayədə o qədər ləzzət aldım. وَلَقَدْ كَرَّمْنَا بَنِي آدَمَ وَحَمَلْنَاهُمْ İstədim Seyidə deyəm ki, Seyidi saxla mən oxuyum. Ardın özüm oxumaq istədim, o qədər ləzzət elədi. Səs və qüvvət əzizim. Allah razı olsun, çox sağ olun. Gözəl bir mövzu seçmişdi Seyidcan. Mən bunu verilişin əvvəlində Peyğəmbərimizin sirəsi olaraq, məktəbi olaraq qeyd etmişdim.
Gözəl bir mövzudan başladınız 70-ci ayədən. İstərdim qısa bir giriş edək. Bu ayələrdə nələrdən bəhs olunur Seyidcan? Çünki vəlaqat kəram nə deyir? Kəramət etdi biz insanı. Nədə kəramət deyib Allah insanı? Allah verdiyi nemətlərdə bəndələrə çatdırmaq istəyir ki, biz sizi səni yaratmışıq, yəni təkcə yaratmaqla kifayətlənməmişik. Biz səni istər dənizdə, istər suda, istər quruda, biz sənə mini vasitələri verdik hər yerdə. Biz səni başqa yaradılmışlardan fərqləndirdik. Yəni Allah təbarəkü təala yəni bizlərə onu çatdırmaq istəyir ki, bizlərə kəramət verən Allahdır. İnsan heç bir zaman Allahı unutmamalıdır ki, əgər Allahın lütfi, Allahın inayəti olmasaydı, Allah İraq eləsin, biz hər hansısa bir başqa məxluqlarla fərqlənməsəydik, gör, yəni necə bir bərbad bir hal olmuş olardı insanın özü üçün. Günləri insanlar gözlərinə öyünürlər, biz varıq, biz varıq. Çox maraqlıdır ayələrdə. Allah təbarək təala orada elə bir bu ayələrdə elə bir mövzulara işarə edir. Hətta gəlir bizim Peyğəmbərimizə belə. Deyir ki, əgər bizim lütfümüz, əgər bizim inayətimiz olmasaydı belə, sən heç kim idi? Seyidcan, o bayaq qeyd etdiniz ki, biz quruda və yaşda dənizlərdə sizə ruzilər əta etdik. Hətta gəmlərin suda batmamasının səbəbin Allah Taala onun öz hikməti deyir ki, biz onlara izin vermirik batmağa. Bəli, bəli, bəli. Yəni əgər gəmi suyun üzərində dursa, yəni onun elmi izahı da var, insan amma bütün halda Allahı unutmamalıdır. Ki unutmamalıdır ki, hər yerdə, yəni Allah izin vermədikcə nə gəmi batar, nə Allah izin vermədikcə. Amma bir də görərsən insan fikirləşər ki, mən insan yalnız dənizdə bata bilər. Baxırsan ki, bizim şahidlərimiz var. Qarun ki, Allah əmr elədi, yer onu utdu. Tək dəniz deyil. Bəli, tək dəniz deyil. O da Allah təbarək təala Quranın başqa ayələrində hacı deyir ki, yəni insanlar fikirləşməsinlər ki, onlar yalnız dəryada boğula bilərlər. Ki, Qarun ki, Musa Peyğəmbərin dayı oğlusu idi, xalı oğlusu idi, onun özün belə quru torpaq utdu. Bəli. Belə. Yəni onun üçün insan bütün hallarda Allaha minnətdar olmalıdır ki, İlahi Pərvərdigar, bu günləri biz dənizdə boğulmuruqsa, quruda batmuruqsa, bunun əsas səbəbkarı sənsən. Seyidcan, burada mən 71-ci ayə əlbəttə nəzərimi cəlb etdi. Yəvmə nəd'u kullə unəsin bi imamihim. Biz hər bir insanı öz imamı ilə çağırarıq. Deyir Allah Taala. Burada nəyə işarə edir? Qiyamət gününə işarə edir Allah Təbarək Taala burada ki, yəni kimin dalıcan düşmüsüz, kimi özünüzə öndər qərar vermisinizsə, qiyamətin günündə də onlarla məhşərə gələcəksiniz. Xoş o adamların halına ki, özlərinə öndər arxasıcan getdikləri hidayət edicilər, pak insanlar, təmiz insanlar olsunlar ki, qiyamətin günündə onlar özləri kiməsə kömək eləyə bilsin. Amma vay o insanların halına ki, doğrudan elə insanların dalıcan gedib özlərinə yol göstərən bilirlər ki, onlar özləri qiyamətin günündə bir çaşbaş qalacaqlar. Ayənin sonunda deyir ki, o insanlar ki, onların əməl dəftərləri onların sağ əllərinə verərlər. Bəli. Yəni, o insan xoşbəxt o insanlardır da, Allah təbarəkü təala onu demək istəyir. Xoşbəxt o insanlardır ki, Allah bizə və bütün xalqımıza, bütün müsəlmanlara nəsib eləsin ki, qiyamətin günündə o sorğu-sual səhnəsində Allah bizim əməl dəftərlərimizi sağ əlimizə versin. Mənim gün kimi yadımdadır. Biz imtihan verəndə tələbəçilik vaxtında elə ki, bizim o imtihanlarımızın nəticəsi vırılardı lövhiyə. Kimlərin ki, yüksək qiyməti vardı, çox fərəhlə, sevinclə o insan bəli qiymətin görsədirdi insanlara. Qiyamətin səhnəsində də belə olacaq. Kimlərin ki, əməl dəftəri onların sağ əlinə verəcək, onlar nə qədər sevincli olacaqlar. Xoş o insanların halı. Bu Allahın kitabı bizlər üçün bəli bir yol göstərir bizlərə ki, biz çalışaq ki, bizim əməl dəftərlərimiz bizim sağ əlimizə təqdim olsun. Seyidcan, burada 72-ci ayədə də belə çox adamı titrədən, silkələyən bir ayədir. وَمَنْ كَانَ فِي هَذِهِ اَعْمَى Kim bu dünyada kordursa,
فَهُوَ فِي الْآخِرَةِ اَعْمَى O ahirette de kördür. Bəli, bəli. Adam dinleyende... Yani məqsəd bu deyir. Yani o adamlar ki bu dünyada kör olacaklar. Məqsəd budur ki o insanlar ki onların qəlbi kördür. Allah'ın bu hidayet kitabı onların qəlbinə təsir eləmirsə, onlar elə Allah'ın kitabına roman kitabı kimi baxırlarsa, mən burada uzun müddət idi mən bu məsələyə, mən rast gəlirdim ki, ki Allah'ın kitabın tərcüməsini bilməsi belə oxumağın insana nə mənfəət var. Allah salamət eləsin bizim əzizimiz, alim, bizim xətimimiz Hacı Raminin bir dəfə mən möcüzəsinə qulaq asırdım. Orada bir qəşək bir mövzuya işarə elədi. Dedi ki, Allah'ın kitabını insanlar roman kitabları ilə səhv salıblar. Allah'ın kitabı möcüzədir. Möcüzəyə baxmaqla romana baxmaq əgər eynidirsə, onda bunun nəyi möcüzə oldu? Yəni, əgər Allahın kitabı insanların bu dünyada qəlbinə təsir eləmirsə, hər kəs bu dünyada kordursa, yəni qəlbi kordursa, onlar ahirətdə də kör kimi gələcəklər. Bəli, bəli. Çünki Quranın biz əgər zahiri ilə götürsək, o qədər gözdən əlil bizim əzizlərimiz var dünyadakı, onlar mömin insandılar. Bəli, bəli. Bunu da qeyd edim, bizim dəyərli qazilərimiz ki, onlar canların vətən üçün verdilər və hətta onlardan bizim ən yaxın dostlarımızdan belə var ki, iki gözlərini dünya itiriblər vətən yolunda ki, bunlar ən üstün şəxslər sayılırlar bu mənada ki, canlı şəhiddirlər. Bəli, bəli. Bəs əgər bu ayəni zahiri ilə götürsə, əgər bu dünyada görmək, göz nurun itiribsə bəs ahirətdə də onu görmək olmayacaq. Deməli, bu o mənaya deyil. O mənaya deyil, bəli. Birbaş daxili gözdən. O insanlar ki, bəli, bu dünyada kordurlar. Bəli, mənəvi cəhətdən kordurlar. Allahın ayələrini görmürlər. Allahın nişanələrini görmürlər. Allahın ruzu verdiyini görmürlər. Allahın yaradan olan, öldürən olan qadir mütləqliyini görmürlərsə, onlar ahirətdə də kör gələcəklər. İlə ahirət səhnəsə. Amma onlar ki, ola bilər gözləri kör olsun. Amma bilirlər ki, Allah bizə ruzu verəndir. Bir dəfə üzr istəyirəm, mən burada bir haşiyə çıxıram. Həzrəti Musa Peyğəmbər əleyhissalam dedi ki, İlah pərvərdiyara, İlah pərvərdiyara, məni ilə behişdə eyni dərəcədə olan adamı görmək istəyirəm. Allah ona adres verdi, Həzrəti Musa Peyğəmbər gəldi, gəldi gördü ki, bir nəfərdir, gözü kordur, qıçı çolaqdır, özü də xəstədir. Həzrəti Musa dedi, yəqin bu olmaz. İstədi qayda Allah tərəfindən nida yetişdi. Ya Musa, ünvana düz gəlmişsən, od. Dedi, İlah pərvərdiyar, necə? Dedi, yaxına gəl. Getdi, gördü, Allaha elə təşəkkür edir. Ya və bar, ya vəsul. Ay, o Allah ki, yaxşılıq eləyənsən və bəndələrin halına yetişənsən. Həzrəti Musa gəldi, dedi, sən Allahdan ki, bu cür təşəkkür edirsən, nəyinə təşəkkür edirsən? Gözün kör, qıçın, çolaq, əllərin şikəst, nəyə təşəkkür, özün də xəstə, nəyə təşəkkür edirsən? Dedi, bu boyda məmləkətdə məndən başqa Allahı tanıyan yoxdur. Və sən boyda Allah Peyğəmbəri mənim əyağıma göndəribsə, deməli, mən Allah yanında ən üstün şəxsəm. Mən bunun üçün Allahıma təşəkkür edirəm. İnsanlar elə fikirləşirlər ki, var dövlətin olması, zahiri baxımın gözəl olması, elə ən gözəl, elə onlar ahirətdə də elə olacaqlar. Xeyr. Seyidcan, sonuncu bəhsimizi yıxsaq bir yerə. Sonda Allah-u Teala nə deyir bu ayələrdə? Bəli, bu ayələrdə Allah mövzu bəli, tamamlansın. 77-ci bəli. Ayədə demək olar ki, mövzu tamamlanır və başqa mən bir mövzuya bunu keçir. Qısa şəkildə deyə bilərəm ki, Allah Təbarək Teala bu ayədə bizim Peyğəmbərimizə belə öyünməməyi, düzdür, bizim Peyğəmbərimiz heç bir zaman öyünmür. Amma Allah elə bil ki, el arasında belə bir söz var, qızım sənə deyirəm, gəlinim sən eşit. Bu mənada Allah Peyğəmbərimizə deməklə istəyir bizə başa saz, bizə anlasın ki, hətta Peyğəmbər ki, bəşəriyyətinin ən üstünüdür, onun da mənə ehtiyacı var. Əgər o məndən mənim inayətim olmasaydı, kafirlər onu alladardılar. Mənim inayətim olmasaydı, kafirlər onu tərifləyərdilər, özündən çıxardardılar. Peyğəmbərin belə sabit qalmasında mənə ehtiyac var. Hətta bu ayəni yada salım, deyir ki, tozu onların gözünə sən yox, bəli. Biz attıq. Və ma rəməyt, iz rəməyt, bəli, sən atmadın, biz attıq. Bəli, bəli, bəli. Yəni, hər bir şey biz Allahdan bilməliyik. Peyğəmbərin, imamların, yəni bütün yaranmış mələkələrin belə Allaha, bəli, ehtiyacı var. Allah-u Teala bu ayələrdə olabilir.
Şey, təşəkkür edirəm. Çox sağ olun. Var olasın, Allah razı olsun. Dəvət elədiyi üçün biz sizə minnətdarlığımızı bildiririk. Biz istədik Allah razı olsun. Sağ olun. Bu gözəl ayələrin izahın sizin dilinizdən eşidək və eşitdik və əziz izləyicilərimiz də eşitdilər inşallah. Quranın təfsirinə vardıqca, Quranın ayələrin mənalarına baxdıqca doğrudan da onu oxumaq çox ləzzət edir adama. İstəyirsən ki, onu sinəvə basasan, istəyirsən ki, ayrılmayasan ondan. Bunu Quran oxuyanlar doğrudan da bilərlər. Mənanı bilmək lazımdır, əzizlər. Bütün qarilərimizə də deyirik bunu, bunu bütün izləyicilərimizə də deyirik. Quran oxuyarkən, gördünüz bir dənə qari, məsələn, adres verdi Seyyid Əzizimiz İsra surəsi 70-ci və 77-ci ayələrə qədər. Dərhal gedin Quran-ı Kərimin tərcüməsini açın və o ayələrə baxın. Görün, Rəbbimiz nə istəyir? Zatən Quranı dinləmək bizə ləzzət edəcək. Zatən bu Quranın oxunuşu bizim ruhumuzda təsir bağışlayacaq. Amma onun tərcüməsini bildiyimiz zaman daha artıq təsirini qoyacaq bizim ruhumuzda. Allah müvəffəq etsin hər birimizi və bizi Quran-ı Kərimdən ayrı salmasın. İlham. Bəli, biz ikinci qonağımıza sözü vermək istəyirik. Nurlan Ayazov. Nurlan əzimiz, xoş gəlib. Nurlancan, hansı surədən oxuyacaqsan onu bizə təqdim et. Səhifə 297 Kəhf surəsindən ayə 28-dən 31-ə qədər. Bəli, dəyərli izləyicilərimiz, Kəhf surəsi Quran-ı Kərimin 18-ci surəsidir və Peyğəmbərimizə nazil olma baxımından isə 69-cu surəsidir. Kəhf surəsi Məkkə şəhərində nazil olub əziz Peyğəmbərimizə və Kəhf surəsi kəlmə baxımından say olaraq 1577 kəlmə və hərf sayısı isə 6366 hərfdir. Kəhf surəsi geniş mağara mənasını bildirir. Bilirsiniz, Kəhf surəsi əshab-ı kəhf, yəni mağara əhli haqqında geniş məlumat verir, onların sayı haqqında məlumat verir. Əziz izləyicilərimiz bu surənin tərcüməsinə müraciət edə bilərsiniz. Tək mağara deyil, mağara əhli haqqında deyil, başqa əhvalatlar haqqında, peyğəmbərlərin əhvalatları haqqında da bu surədə geniş məlumat verilmişdir. İzləyə bilərsiniz. Buyurun, əzizimiz. Əuzü billahi minəş-şeytanir-racim. Bismillahirrahmanirrahim. Wasbir nafsaka ma'allazina yad'una rabbahum bilghadati wal'ashiyyi yuriduna wajha. ولا تعد عيناك عنهم تريد زينة الحياة الدنيا ولا تطع من أغفلنا قلبه واصبر نفسك مع الذين يدعون ربهم بالغداة والعشي يريدون وجهه ولا تعد عيناك ولا تطع من أغفلنا قلبه عن ذكر
غيرنا واتبع هواه وكان أمره فرطا. وقل الحق من ربكم فمن شاء الشراب بئس الشراب وساءت مرتفقا. إن الذين آمنوا يحلون فيها من أساور من ذهب ويلبسون ثيابا خضرا من سندس وإستبرق ويلبسون ثيابا خضرا من سندس وإستبرق متكئين فيها على نعم الثواب وحسنة متفقا. أولئك لهم جنات عدن
تجري من تحتهم الأنهار يحلون فيها يحلون فيها من أساور من ذهب ويلبسون ثيابا خضرا من سندس وإستبرق واستبرق متكئين فيها على الأرائك نعم الثواب وحسنت مرتفقا صدق الله العلي العظيم. Çox gözəl Nurlan can, Allah səs və qüvvət versin. Əzizim, hansı muğamlardan istifadə etdin? İstərdim özün deyəsən. İlkin olaraq bəyət muğamından 28-ci ayəni, bəli, bəyət muğamı. Ondan sonra ayəni geri döndüz. Bəli, Rast muğamına oxudum. Bəli. Və bir müddət Rastla davam etdim. Ondan 29-cu sonra, ayıya qədər. Bəli, ondan sonra Nəhavənd. Bəli. Və yenə də sonlu. Bu ayələri bəyat deyirəm ki, 30-cu ayədə Nəhavənd oxudu. Bəli, oxuduz. 30, 31 Nəhavənd oldu. Bir, bəli. Sonra geri döndüz yenə bəli. 31-ci ayəni bəyata çevirdiniz. Bəli. Allah səsinizə qüvvət versin. Seyidcan, Nəhavənd şirin muğamlardan biridir. Bəlkə 30-cu ayəni Nəhavənddə bir dənə oxuyaq. Oxuyaq inşallah. Buyurun, sizdən başlayaq. Siz başlayın inşallah. Aha, biz də. İnnellezina amanu ve Seyitcan. İnnellezina amanu ve amilussalihati inna la nudiyu ecra men ahsana amala. Ya Allah, Nurlancan buyur. الذين آمنوا وعملوا الصالحات إنا لا نضيع أجر من أحسن عملا إن الذين Və sonda bəyat oxumaq gözəldir. İndi Nəhavənd muğamı oxuyurduq əlbəttə. Bəyat muğamı inşallah 1-2 nəfəs oxuyum və bununla da Quran saatımızı sonlandıraq. Və bu başdan sizinlə sağollaşıram, əzizlər. Hər birinizi uca və əzəmətli Rəbbimizə əmanət edirəm. Allaha əmanət olun. Ulaa
تَحْتِهِمُ جَنَّاتُ عَدْنٍ تَجْرِي مِنْ تَحْتِهِمُ الْأَنْهَارُ يُحَلَّوْنَ فِيهَا مِنْ أَسَاوِرَ مِنْ ذَهَبٍ وَيَلْبَسُونَ ثِيَابًا خُضْرًا مِنْ سُنْدُسٍ وَإِسْتَبْرَقٍ مُتَّكِئِينَ فِيهَا نعم الثواب وحسنت مرتفقا صدق الله العلي العظيم اللهم صل وسلم وزد وبارك على رسول